Hazırlaşın sabaha. İndi isə dostlar, mən sizə yeni bir material təqdim edəcəm. Hələ vaxtımız kifayət qədər var. Diqqətlə baxın ekrana, görün. Biz burada tərtər işini araşdırmağını başımız qatışıbdır. Arxada Xanlar Vəliyev hansı işləri görür? Diqqət ekrana. Uzun yıllar Azərbaycan ordusunda görev yapmış General Nəcməddin Sadıqov artık əməkli oldu. 27 yıl Azərbaycan Cumhuriyeti Silahlı Kuvvet. Efirdə gördüyünüz bu adam Əhməd, Qafaz Əhməd bunun adını koymuşam mən. Bu Əhməd Şahidovdur. Əsəm vətənilər. 3-4 gün bundan qabaq hərbi prokurorluqda gedir, tədbirdə iştirak edir, neyir? Mənə bir yoldaş Türkiyədən xəbər verdi ki, sizin yatmışsınız fil qulağında. Siz nə ilə məşğulsunuz? Dedi, nə olub? Dedi, bu Türkiyədə Xanlar Vəliyev Azərbaycanın gəlir prezidenti kimi tanıyırlar, görürlər. Dedi, nə danışırlar? Bir də bir cinayətkardır, bu həbs olunmalı bu gün sabah. Mənə göndərdi bu kadrlar, dedi, bir bax sən nə danışırsan? Oturmuş deyir, orada, burada Xanlar Vəliyevi Türkiyə ictimaiyyətinə, güya Ermənistana qarşı, nə bilim, mübarizə aparan, nə, belə bir adam kimi təqdim edirlər. Plus Xanlar Cəhənnəm, Nəcməddin Sadıqovu. Mən inanmadım. Dedim, ola bilməz. Nəcməddinin Rusun adamı olduğunu, vətən xayin olduğunu hamı bilir. Bu isə onu da həbs edəcəklər. Dedi, yo, atlı materialları izleyin, gör, nəsən vətənlər. Bu adam Nəcməddin Sadıqovu Türkiyə ictimaiyyətindən necə təqdim eləyir? Baxın. Hüvvətləri Genelkurmay Başkanı və Savunma Bakan Yardımcısı olaraq görev yapan Orgeneral Nəcməddin Sadıqov 1-ci Qarabağ Savaşında aktiv rol aldı. Sağlık sorunları nedeniyle tedavi görmesi için Rusya'nın başkenti Moskova'ya götürülen General Nəcməddin Sadıqov yerel basında ve sosyal medyada sık sık konuşulan bir isim idi. Azerbaycan toplumunda Nəcməddin Sadıqov hakkında farklı görüşler vardı. Profesyonel bir asker ve 1. Qarabağ Savaşı qazisi olan Nəcməddin Sadıqovu hatta Rusya bağlantılı bir subay olarak sunmaya da çalıştılar. Aslında General Nəcməddin Sadıqov kimdir? Aslında kimdir sizin Nəcməddin Sadıqov? Aslında vətənilər, çok xahiş edirəm, hamı cavab yazsın. Sizcə, aslında Nəcməddin Sadıqov kimdir? Hamı fikir yazsın bura. Hal-hazırda 5900 adam baxır bizim efirə, YouTube'da. 7500'e kalkmıştı, 7500'dan yenilmiş indi 5900'da. Xahiş edirəm, hamı yazsın. Sizcə, Nəcməddin Sadıqov kimdir? Satqın, Rusun agenti. İqbal Ağazadənin. Satqın, xain. Bir baxın, indi gəlin görək, bu Əhməd Şahidov, bu Qafaz Əhməd necə təqdim edir Nəcməddini Türkiyə ictimaiyyətinə, baxın. Ulusal kanal için bunun üzerine özel bir çalışma hazırlamaya karar verdik. Orgeneral Nəcməddin Sadıqov 1956 yılında Dağıstan Cumhuriyetinin Dərbənd şəhərində doğdu. Milliyyətə görə ləzgidir. 1979'dan 1992'ye kadar Sovyetler Birliği Silahlı Kuvvetlerinde Müfreze Komutan, Birlik Komutanı, Tabur Komutanı, Alay Komutan Yardımcısı olarak görev yaptı. 1992'de Karabağ'da savaş çıkınca ailesiyle birlikte Azerbaycan'a geldi. 1992 yılından itibaren Azerbaycan Cumhuriyeti Silahlı Kuvvetlerinde Tuay Komutanı, Kolordu Komutanı. Azerbaycan'a geldi demektir, yani Aslan İsmailov kim o da geldi Azerbaycan'a? Moskva o vaxtdan yerleştirdi bu adamları Azərbaycana, dostlar. O qaranlıq, o bulanıq sular dövründə. 89-90, onda da dövlətçiliyimiz, təcrübəmiz yox idi. Cəhbə 1. Komutan Yardımcısı, Cəhbə Komutanı olaraq görev yaptı. Azərbaycan Cumhuriyyətinin egemenliği və doprak bütünlüyü için askeri operasyonlarda yer aldı. Bu hizmetleri karşılığında defalarca çeşitli ödüller ve madalyalar aldı. Azerbaycan Cumhurbaşkanı'nın 2 Kasım 1993 tarihli emriyle Azerbaycan Cumhuriyeti 1. Savunma Bakan Yardımcısı ve Silahlı Kuvvetler Genelkurmay Başkanı olarak atandı. Azerbaycan Cumhuriyeti'nin milli güvenlik kavramı, dış politika stratejisi ve askeri doktrinle ilgili belgelerin hazırlanmasında yakından görev aldı ve Milli Güvenlik Politika Komisyonu üyesi oldu. Azerbaycan Cumhurbaşkanı İlham Aliyev'in 24 Haziran 2005 tarihli emriyle Nəcməddin Sadıqova Orgeneral rütbesi verildi. 1995 yılında ise
Azerbaycan bayrağı nişanı, 2003 yılında ana vatan madalyası, 2007 yılında 3. derece ana vatana hizmet nişanı, 2009 yılında askerlik hizmet madalyası, 2016 yılında Azerbaycan bayrağı nişanı, 2018 yılında 1. dereceli cesaret nişanı ve 2019 yılında Azerbaycan Demokratik Cumhuriyeti'nin 100. kuruluş yıl dönümü madalyası ve diğer devlet ödüllerine layık görülen Orgeneral Necmettin Sadıkov soğukkanlığı ve profesyonelliğiyle tanındı. Kendisiyle ilgili yerel medyada yer alan olumsuz yorumlara her zaman sabırlı olan Necmettin Sadıkov, olumsuz yorumla ya yersiz böhtan, uzun yıllar Sovyet Rusya'sında eğitim gördüğü için Azerbaycan Türkçesini akıcı konuşamaması nedeniyle ciddi şekilde eleştirildi. Necmettin Sadıkov, Dağıstan'da doğduğu ve Azerbaycan Türkçesini akıcı konuşamadığı için Rusya'nın adamı olarak da eleştirildi. İşte siz dostlar, sadece Azerbaycan dilinde akıcı konuşabilmediği için Rus'un adamı kim eleştirildi? Vay, yoksa aslında Rus adamı değil. Dikkatiniz dinle kişiler. Dikkatiniz dinle, görün kim kimdir. Harbi ise sizinle görüşmek hazırdır. Baş girge fersi Nira Dokar İktes Beyin Sadıkov. Ancak bu konu her zaman bir söylenti halinde olmuştur ve gerçeklere dayanmamaktadır. Yani ki onun Rus adamı olduğu sadece öyle böhtanı şayiyadı, gerçeği yok. Gerçek şu ki Orgeneral Necmettin Sadıkov 1. Karabağ Savaşı'nda savaşmış, en önemli askeri operasyonlara öncülük etmiş ve 1990'larda Azerbaycan ordusunun oluşumunda aktif rol almış ve faaliyetleri her zaman ülke yönetimi tarafından övgüyle karşılanmıştır. Dostlar, eşitiz, bu bir. Soruşturup dediniz ki, Necmettin Sadıkov haindir. Sizce onu belə təbliğ edən kim olar? Bu Əhməd kimdir? İkinci sualım. Siz bugünə qədər Azərbaycan mediasında, Azərbaycan televiziyalarında bir dənə olsun Türkiyədən olan generalın haqqında belə bir veriliş eşitdiniz? Ya? Hürusu Akar, onlarınla birinci adam, hələ mən tanımıram onların generallarını, hiç tanımıram. Bir dənə bəxtəri eşitdi burada, bu müharibədə, oradan bildim. Bugünə də Azərbaycan televiziyasında Türk ordusunun hər hansı bir general haqqında bir dənə bu formada ən azı informasiya baxımından, məlumat baxımından veriliş görmüşsünüz? Yox. Sizcə Necmettin Sadıkov'un bu qaydada Türk ictimaiyyətində təbliği nəyle bağlıdır? Bunlar nəyə hazırlaşırlar? Hey, siz nə mi mən? Ay millet. Başa düşürsünüz nə deyirəm? Mən siz nənəm? Aylın. Başa düşürsünüz nəyə bu baş verənləri? Türk ictimaiyyətinə. Bu Necmettin Sadıkov bu qədər mi dəyərlidir ki? Ulusal kanal. Ulusal kanal Moskvanın kanalı daha bilin. Türk ictimaiyyətinə Necmettin Sadıkov'u Qarabağ müharibəsinin qəhrəmanı. Birinci Qarabağ savaşında Necmettin Sadıkov'un bir dənə də olsun uğurda əməliyyat olub. Adam onu sərkədə kimi təqdim edir. Niyə? Niyəsini indi görəcəksiniz niyə? İzləyin. Sadık kalarak Azerbaycan halkına yönelik katliamlardan daha birini anlatacağız bugün. Dikkatle kulak asın. Sanki bunlar yaxşı iş görürler. Azerbaycan'a karşı katliamdan danışırlar. Azerbaycan için xeyirli mövzuları burada işıqlandırırlar. Məqsəd nədir? Baxın. Ağaniz ayrım katliamı. Ermənilərin Azerbaycan'a karşı başlattıkları soykırım politikasının ilk adımı sayılabilir. Değerli meslektaşım Kadir Alkan'ın hazırladığı reportajda işte bu katliam anlatılıyor. 39 günlük bir bebek. Adı Gözəlov Hafiz Kızın danışığı süperdi. Gözəldi. Her şey əladır. Sən elə gəlir ki, sənin dərdini çatdırırlar Türk ictimaiyyətinə. Ama əsas məqsəd nədir? 39 günlük bir bebek sadece. Ondan nasıl bir siyasi talep bulunabilirdi? Azerbaycan Cumhuriyeti Askeri Başsavcılığı yetkilisinin... Stop! Prezident yok. Başparakoluk yok. Herhangi bir nazirliği yok. Gaziler yok, şehitler yok. Askeri Başsavcılık. Hərbi prokurorluk. Türk ictimaiyyəti üçün. Ay ki, bana düşünürsünüz. Bu təbliğatın bir məqsədi var. Ne demeli bunlar? Türk ictimaiyyəti üçün Necmettin Sadıkov Azərbaycanın hərbi prokurorluğu xanları vəliyevin nə əhəmiyyəti var ki?
Türkçe televizyası buna da tabluk edilir. Hey, halde bana düşün. Hey, Allah'ım. Hey, anlayın ne baş verir? Baganis Ayran köyünde o gece neler yaşandığını anlattıkça şok oldum. Şimdi ise gelin hep beraber dinleyelim. 1990 yılın Mart ayının 24'ünde gece saat 3 radelerinde hemen Baganis Ayran hadiseleri baş verdiği zaman Azerbaycan Respublikası'nın her prokuroru. Buyurun. İlameler yok. Hacıla. Herkes yok. Xanlar Vəliyev, hərbi prokuror. Nəzmədin qəhrəmandı. Xanlar Vəliyev də bütün bu şeylər hamısı başında duran odur. Ulusal kanal xanlarla Nəzmədini təbliğ edir. Qapaz Əhmədin Əliyini. 50-yə genel leytinant Xanlar Vəliyev həmin vaxt Qazaq rayon prokurorunun prokuror vəzifəsini icra edirdi. Və özü şəxsən həmin hadisələrin araşdırmasında, yəni hadisə yerinin baxış keçirilməsində, digər zəruri istintaq hərəkətlərinin icra edilməsində özü bilavasitə şəxsən iştirak etmişdir. İşdir dostlar, buyurun növbəti. Bu tədbir də əzizən vətənlər keçirilir. Hərbi prokurorluqda, kim olsa yaxşı zalda, həmin Əhməd Şahidov, Qapaz Əhməd. Buyurun. Burada bir toplantıda söhbət idi. Bu saat paylaşı bunu. Mən istəyirəm biləsiniz nədir? Xanlar Vəliyev əsən vətənlər yığıb adamları bura. Bu zaldaşlar kimini bilmirəm. Bu Qafaz Əhmədin bura nə adiyyatı var? Hərbi prokurorluğa. Gəlib oturub orada. Baxın. Sentyabrın 9-unda Azərbaycan Respublikasının hərbi prokurorluğunda Ermənistan Azərbaycana qarşı törətdiyi cinayətlər və onların ağır nəticələri mövzusunda elmi praktik konfrans keçirilir. Burada bir tərtər araşdırırıq. Xanlar Vəliyev cinayətkar olduğu ortadadır. Bunlar dayanmadan arxada, həkilər. Bu 4 sentyabrda olub, bu hadisələr. Təzə olub, bu xanlarla bağlı təbliğə gedir. 4 sentyabrda 2022-ci ildə Ulusal Kanal xanları reklam edir. Nəzmədin qəhrəmandı, xanlar da dəmir yumruqdur, baxın. Hərbi prokurorluğun mətbuat xidmətindən Qafqaz İnfo-ya bildirilib ki, Azərbaycan Respublikası Hərbi prokurorluğunun inzibati binasında yerləşməklə onun nəzdində fəaliyyət göstərən memorial soyqırımı muzeyində keçirilən tədbirdə hərbi prokurorluğun əməkdaşları, Milli Məclisin deputatı Nizami Səfərov, Bakı Dövlət Universitetinin kafedra müdiri Əmir Əliyev, habelə şəhid ailələrin üzvləri, ictimaiyyət və mətbuat nümayəndələri iştirak ediblər. Çıxış edən hərbi prokuror Xanlar Vəliyev konfrans iştirakçılarının diqqətini müxtəlif vaxtlarda xalqımıza qarşı törədilmiş sülh və insanlıq əleyhinə cinayətlərə, müharibə cinayətlərinə, terroristik cinayətlərinə və digər cinayətlərə yönəltməklə Ermənistan silahlı qüvvələrinin bütün beynəlxalq hüquq və o cümlədən beynəlxalq humanitar hüquq normalarını pozaraq törətdikləri cinayətlərdən, o cümlədən hərbçilərimizə və din zəhərimizə qarşı həyata keçirdikləri misli görünməmiş qəddarlıqdan danışaraq bütün bunların Azərbaycan Respublikasının hərbi prokurorluğunda istintaq olunan cinayət işinin materiallarında toplamış mötəbər dəlillərlə sübuta yetirdiyi bildirib. Burada deməli tədbir keçirirlər hərbi prokurorluqda. Əhməd Şahidov Türkiyə televiziyasında özdə bir neçə tək ulusal deyil ha, o da başqa televiziyalarda var. Hamısı hazırlanmışam. Diyanmadan Xanlar Vəliyevin Nəzmədin təbliğ olunur. Akilə, Amillət, ADTX, Türkiyədə Nəzmədinlə Xanlar təbliğ olunur. Necə ki, əzizən vətənlər o vaxt elçibəyi yıxmaq üçün yıxmamışdan qabaq. Heydər Əliyev təbliğ olunurdu Türkiyədə zorla ki, Heydər Əliyev dahidir, qəhrəmandır, əminədir. Eyni ssenaridir. Azərbaycanda hakimiyyətə bundan sonraki taliyyə əzizən vətənlər Türkiyədə. Gerçək şu ki, o general Nəcməddin Sadıqov 1-ci Qarabağ savaşında savaşmış. Diqqətlə baxın, adam kimdir bu adam? Bu adamı deputatlığa namizəd vermişdilər. Bu adamın kampaniyasında hərbiçilər iştirak edirlər. Kimdir bu? Azərbaycan dövlət kimi idarə olunmur, çağırıb araşdıra ki, bu adamlar kimdir, xanlar? Sən kimdir? Bu adam xanların şəxsi mirzəsidir. Şəxsi mirzəsidir. Bütün verilişləri Türkiyədə ancaq xanlarla bağlıdır. Hərbi prokurorla bağlıdır. Və Nəzmədinlə bağlıdır. Tərtəri törədənlərlə bağlıdır. Ən önəmli askeri operasiyonlara öncülük etmiş və 1990-larda Azərbaycan ordusunun oluşumunda aktiv rol almış və fəaliyyətləri hər zaman ölkə yönetimi tarafından övgü ilə qarşılanmışdır. Profesional bir asker və 1-ci Qarabağ savaşı qazisi olan Nəcməddin Sadıqovu hatta Rusiya bağlantılı bir subay olaraq sunmaya da çalışdılar. İşte o insanlar doğrudan da satqınlıq ediblərsə, xəyanətkardırlarsa, xaini ediblərsə,
onlar məhkəmə qarşısında cavab verməli idilər. Yəni o işgəncəyə məruz qalmamışdan öncə məhkəmə qarşısında dayanmalı idilər. Yəni, mən... Və məhkəmədən danışırıqsa... Yəni bu məhkəmə düzdür, yəni siz bunu qeyd edirsiniz, amma müharibənin öz qanunları var. Yəni xaini elə divara dirib güllələyirlər. Yəni 41-45-də də belə olub, Çanaqqala savaşında da. Yəni bu müharibə qanunları var. Siz onu bilirsiniz necədir? İnsanı isti-isti, yəni bu mən bir hüquqşünas kimi demirəm, sadəcə insan psixologiyasına çıxış edirəm. İnsana vaxt verdisə, o gedib özünə vəkildə tutacaq. O gedib məhkəmədə rahat şəkildə və siz də ona belə deyə zor tətbiq eləmirsiniz də, onu insan sayırsınız. Adam xaindir, satqındır. Deyirsiniz ki, mən faktlar olmalıdır ortada. Yəni fakt odur ki, bu hərbi hissənin, həyata keçirdiyi əməliyyatlar son 6 ay, 1 il ərzində iflasa uğrayır və Azərbaycan ordusu bu istiqamətdə davamlı şəkildə itkilərə məruz qoyur və erməni tərəfindən əldə olunan kəşfiyyat məlumatlarından belə bəlli olur ki, o erməni komanda, hərbi komandanlığının əlində bizim hərbi sirlər var. Buradan necə keçir? Ya bunu Əhməd verib, ya Məmməd verib, ya o verib, ya bu verib. Neyini onda Əhmədi istintaqa dəvət eləyə, Əhməd də başlayır özünü müdafiə eləməyə, özünə vəkil tutmağa, deyir, mən deyiləm. Amma Əhmədə iki dənə qapaz vuran kimi Əhməd etiraf eləyir. Deyir ki, bəli, mən belə eləmişəm. Yəni, bilirsiniz, burada Əhmədi yəni, bir satqın olaraq da, bir xain olaraq, Əhməd olsun, Məmməd olsun, bunun qarşısını almaq lazımdır ki, Azərbaycan ordusu itki verməz. İşdiniz. Türkiyə ictimaiyyətində bu gedəni doktor, nə bilim, hüquq və demokratiya institutunun direktoru və alim kimi, doktor kimi şeylidir, təqdim edirlər. Əvvəl Zeynallılar, əsən vətənlər, Elçin Sadıqovları belələri ilə əvəzləməyə çalışırlar. Sən indi hansı böyük bir xəyanətin içində olduğunu dərk edə bilirsən, yoxsa yox? Sənin işıqlı övladlarını öldürürlər. Həbslərdə, qəribçiliklərdə. Sənin danışan dillərini kəsilməyə çalışırlar. Təbii kəsə bilməyəcəklər. Təbii ki, ola bizə qarib gələ bilməyəcəklər. Et başa düşün. Təbii ki, bu rejim gedəcək. Biz bunu iki xalcıya dəyişdirəcəyik. Bunlar bizə qarib gələ bilməzlər. Mənim xalqım məqlub edilməzdir. Bu gədə güdəni təmizləyəcəyik. Amma mən istəyirəm ki, siz biləsiniz. Vaxtında ayıq olazı, bana düşəsiniz. İnformasiyanı yayın. Bizdən eşitdiklərinizi yayın. Azaf Facebook'a abunə olun. Paylaşın, yayın. Buradan mən dediklərimi. Heç kədən eşitməyəcəksiniz. Ay millət. Mən də düzgün başa düşün. Allah ola bilsin ki, bir də belə bir şans sizə verməsin xalqımıza. İnanın mənə. Ola bilsin ki, Allah bir daha belə bir şans verməsin bizə. Azaf Facebook kimi. Dünyanın ən böyük ailəsi yaranıb. Ləyəqətli, səviyyəli, şərəfli və sədaqətli. Hal-hazırda, əsləm vətənilər, bu gün ərzində biz 80.733 idi, indi olduq 81.170. Deməli, istəsəz, tezliyin rabını 100 bə çatdıra bilərsiniz. Mən sizdən çox xahiş edirəm. Əvvəz Zeynallının həbsi, Elçin Sadıqovun həbsini hər biriniz özünüzün ailə namusuna, şəxsi maraqlarına, sataşmaq kimi, qəs kimi qəbul eləyin. Hər birinizin dilinin kəsilməsi, hüquqlarının tapdalanması kimi qəbul eləyin. Başqa yolumuz yoxdur. Əl-ələ verib ayağa qalmasaq, deyir, o sürüyə daraşan canavarı vaxtında məhv eləməsən, o sürünün axına çıxacaq. Bu həyatsız axına dur deməyin vaxtı gəldi çatdı. Sabah bunu müzakirə edəcəyik. Başqa heç bir mövzunu. Hamı hazırlaşsın sabah saat 21:00-da. Görüşmək ümidi ilə sağlıqla qalın. Allah hər birinizin canını sağ eləsin. Allah manda olun. Allah sizi və Azərbaycanı qorusun.